Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Camat oturur evin içində bişir, düşürür. Yeyir, içir. Mən neyirəm? Mən dedim ki, burada tunqar başında tuğğa bişirirəm. Bu da mənim yeməyim. Kanalımıza müraciət edən Astara rayon sakini İlham Hüseynova bildirir ki, bir neçə il əvvəl evləri qısa qapanma nəticəsində yanıb. Vətəndaş əlavə edir ki, hazırda 3 övladı ilə birlikdə çadırda çətin vəziyyətdə yaşayır. Durumu ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də nəticə görmüyüb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və övladlarının sağlam böyüməsi üçün ona ev verilməsini xahiş edir. Hal-hazırda evim qısa qapanma nəticəsində yonub, əşyalarla birlikdə. Bu palatkanın içində yaşayırıq, hər yerə müraciət etmişik, kömək istəyirik. Yaşadığımız ev budur. Qonaq da bu evdə, yemək də burada, yataq da burada, hamısı bir yerdə, bir yerdə. Bax, palatka bugündədir. 2 ildir, 3-cü ildədir axı bu palatka qurulub. Yağış üstümüzə tökülür. Klinka sərmişik üstünə. İyi yağış üstümüzə damcılamasın. Şəraitimiz çox pisdir. Xahiş edirəm, bizə köməkli gedin. Nə mən, nə yoldaşım, heç bir yerdə işləmirik. 3 dənə uşaq böyüdürəm. Əskər burada böyüdürəm. Bugün sabah əskərə yola salam. Heç kim deməyəcək ki, sən hansı şəraitdə uşağını böyütmüsən? Ac qalıb, susuz qalıb, isti evi yox, bir isti geyimi yox. Budur mənim şəraitim. Bu evdən uşağı əskərliyə göndərmək olar ya yox? Sağlam bir əskər uşağı çıxar yoxsa yox? Heç bir yerdə də işləmirəm. Bunun qapısında işləyirəm, 5 manat qazanıram uşaqlarım üçün. Xahiş edirəm, mənə kömək edin. Bu mənim şəraitim, bu mənim yaşadığım ev. Bunu əgər ev demək olarsa. Mənim yaşadığım ev. Burada o çıxıram, bu mənim evim, bu mənim şəraitim. Heç nəyim yoxdur. Burada su, burada yarağan, burada yol yoxdur. Yol yoxdur. Bax, buradan çıxıram. Bu palçıqda, bu qışdır. Qış ayında mən... Udun yoxdur, biz keçmə. Qozum yoxdur. Udunum yoxdur. Bu mənim şəraitim. Əgər burada mənə ev düşmürsə, mənə sosial yardım düşmürsə, mənə bir iş düşmürsə, onda mən Azərbaycan vətəndaşı deyiləm. 3 dənə uşaq, buyur, çək qardaş, 3 dənə uşaq böyüdürəm. İndi bu, bundan əskər olar, necə əskər olar, hansı şəraitdə böyüdürəm, bugün sabah deyirlər ki, onu əskər aparıram. Amma yaş, maraqlanmırlar ki, nə ilə sən bu uşaqları böyüdürsən, xəstədir, isti evdədir, suyuq evdədir, qar üstünə yağır, Göstərdim sizə. Klinka palatkanın üstündə cırıq-cırıqdır. Hər yerə də müraciət etmişəm, amma köməklik yoxdur.